Hər kəsə salam. Sizlərlə faydalı əczaçıınız Yasmin. Razılaşın ki, yaşından aslı olmayaraq bütün qadınlar gözəl və gənc görünmək istəyir. Bu vəziyyətdə çoxları məcəhddə botoks kimi tanınan dərvan vasitələrindən istifadəyə müraciət edirlər. Bu prosedurun adı botulina terapiyadır. Amma son illər cavanlaşma uçuları botulina terapiyasının xəstəxanalarda deyil, evdə və gözəllik salonlarında etməyə üstünlük verilir. Botulina terapiyasının niyə zərərlə olduğunu və hansı yan təsirlərlə üzləşə biləcəyini hamı bilir. Ona görə də mümkün zərəri düşünmədən mimik qırıqları aradan qaldırmaq üçün iynələr vurulur. Gəlin botoksun əsaslarına nəzər salaq. Botoksun təsirici maddəsi botulinum toksinidir. Botoksin Clostridium botulinum adlı bakteriyadan alınır. O botulizm bakteriyasına məmun olan spor əmələ gətirir. Bakteriya çox zəhərlidir və uzun müddət oksidənsiz yaşaya bilər. Botulin toksin sinir hüceyrələrinin ifraz edən mediatoru blokada edərək sinir ötürücülüyünü pozur. Bu ötürücülüyün pozulması sinirin aktivləşdirildiyi əzələnin hərəkətini ya azaldır ya da tamamilə itməsinə səbəb olur. İnsanlar botulizmdən ölür, çünki bu diafraqman iflicidir, tənəffüs əzələrinin iflicidir. Bədən əzələrlərlə beyin arasındakı əlaqəni pozur. Boğulma yaradır və oksigen çatışmazlığına səbəb olur. Onun zərərinə tam qiymətləndirmək üçün sizə bir müqayisə deyim. O, 4 kq bütün və şəhrəti məhv edə biləcək gücə malikdir. Botoksu ilk dəfə blefarospazm, yəni gözlərin qılmasının aradan qaldırmaq üçün istifadə ediblər dəridəki qırıqların hamarlanması üzü ümummücavanlaşması ilə yanaşı yan təsir hesab olunur. Botulinum toksini rəsmi olaraq 20-ci illərin əvvəllərindən etibarən kosmetik dərmana çevrildi və qırıqların ümumi hamarlanmasının elmi təsdiqini aldı. Botox iynə şəklində tətbiq olunur. Gülmə, əsəmləşmə, həyəcanlanma, gözləri qıyma kimi hərəkətlərdən sonra üz dərisində xətlər əmələ gəlir. İllər boyu Bu mexanik hərəkətlərin təkrarlanması nəticəsində dəridə olan xətlər qalıcı vəziyyətə gəlir və bu bölgələrdə statik qırıqlar ortaya çıxır. Qırıqlar ən çox alın qaş arası, gözün kənarları və ağız çərçivəsindəki gülmə xətlərində görünür. Botulinum toksinindən sonra əzəllər rahatlaşır, hamarlanır və üz daha gözəl olur. Effekt 6 aya qədər davam edir. Terapiya düzgün icra olunluğunda 1-2 gündən sonra yox olan və ciddi zərər verməyən təsirlər görülə bilər. Şişkinlik, baş ağrısı, qızartı, lakin Əksər hallarda bu cür məsiyyələrin son nəticədə çox pis təsirlərə yol açdığından şahid oluruq. Hətta dünya və yerli show biznes ulduzları arasında da bu toksin acı nəticələrin qurbanı olanlar da var. Məsələn, əlçə çox rast gəlinəndə göz qapaqlarının sallanması və ya asimetrianın qeydə alınır. Buna görə də bir çox həkimlər botoks ineksyslarına qarşıdır. Çünki hamarlaşdırıcı təsir mümkün təhlükəni üstələdir. Terapiyanın ciddi yan təsirlərinin əmələ gəlməsi 3 amildən asılıdır. Kosmetoloq pasientdə istifadə olunan vasitə. Ən çox rast gəlinən problem mütəxəssisin tərəfindən yanlış texnika ilə botoksinin aparılmasıdır. Buna görə yalnız təcrübəsi olan həkimlərə müraciət edin. Bəzən kosmetoloqlar patientlərin istəyinə görə tətbiq olunmasını qadağan olunan yerlərə botoks yerdirir. Halbuki kosmetoloq bunu pasiyentə detallı izah etməli və həmin nahiyəyə botoks tətbiq etməlidir. Bu ciddi problemlərə səbəb ola bilər. Üz articulyasiyası, diş ifadələri və artikulyasiya ilə bağlı problemlər, göz qapağının düşməsi, aylarla keçməyən şişkinlik, ağza yaxın iltihab olduqda yeməklə bağlı problemlər. Dərman keyfətlidirsə, adətən yan təsirlər 6 ay ərzində keçir. Sadəcə bu 6 ayda gövüşünüzdə olan dəyişikliklərə görə stres altında olacağımızı unutmayın. Ancaq botoksu bədəndən çıxarmağa kömək edən xüsusi prosedurlar var. Bu prosedur bədən üçün əlavə bir yükdür. Buna görə də yaxşı bir klinikada və ən azı 1 il şəyə əvvəl proseduru olan və heç bir mənfi nəticəsi olmayan dostların rəylərinə görə bir mütəxəssis içə. Pasientlər səfərlərinə gəldikdə, inyeksiyadan sonra bir sıra şeylər əməl etməmələrlə ciddi fəsaddlar yaranır. Onlar bilməlidilər ki, sinofiadan sonra günəş qoruyucu krem çəkməli və dərinə 1 gün boyunca zərbədən qoruma oluşturmaq lazımdır. 2 gün ərzində başı aşağı iş görmək, isti su ilə duş qəbul etmək, üzüstə yatmaq məsləhət görülür. Əziz izləyicilər, botoks heç bir şəkildə üzün ciziklərini dəyişmir. Sadəcə olaraq cavanlaşdırır və Ümumi görünüşü tərəvətlidir. Botoks 20 ildən çoxdur ki, estetik məqsədlə istifadə edilir. Əzələ xəstəliklərinin istifadəsinin isə daha uzun tarixi vardır. Buna görə düzgün mütəxəssisə müraciət edərək botoksdan faydalanma bilərsiniz. Ümid edirəm ki, sizlərə faydalı oldum. Siz Azərbaycan Əczaçı Sahibkarlar Assosiasiyasının təqdimatında faydalı əczaçı rubrikasını izləyiniz. Sağ olun.